Salam hörmətli YouTube izləyicilərim. Bugün mənə Çin Xalq Respublikasından növbəti paket gəlmişdir. Paketin çəkisi 225 qram qeyd olunmuşdur. Paket izləmə nömrəsindən göndərilmişdir. İndi isə açaq. Çox maraqlı məhsul rasiyalardır. 2 ədəd gördüyünüz kimi rasiyalardır. Uşaq vaxtı belə rasiyaların həsrətində olardıq. Sovet vaxtı. Amma indi gördüyünüz kimi əl çatandır. Düzdür. Tam profesional rasiyalar olmasa da, amma kifayət qədər bu barədə müsbət rəylər mövcuddur internetdə. Mən qeyd edim ki, bu rasiyalarına məlumat verim. Modeli A1026B modelidir. Deməli, AliExpress internet mağazindən sifariş olunmuşdur. Kifayət qədər qısa müddətə gəlmişdir. Yəni, 39 gün müddətində çatmışdır ünvana. Qiyməti, mən bunu sifariş edən vaxtı, deməli, skitkalar mövcud idi, güzəştlər mövcud idi və bunu mən 15 dollar 38 sentə bir cütünü əldə etmişəm. Hal-hazırda mən deməli, həmin internet mağazində qiymətə baxdım. Bugünkü qiymət 18 dollar təşkil edir. Deməli, qeyd edim ki, 0,5 wattlıq rasiyalardır. Deməli, 446 MHz tezliyində işləyir. 8 kanallı rasiyalardır. Mən bilən içində bateriyak olmamalıdır. Bəli, batrikalar yoxdur. Deməli, 3 ədəd 2A formatlı batrikalar ya da 3A formatlı. Deyəsən, 3A formatlı batrikalara gedir hər birinə. Deməli, üzərində menüsü yandırılma söndürmə düyməsi vardır və qara rənglidir. Bunu yaxından təqdim edim sizə formada. Burada gördüyünüz kimi deməli, doldurmaq üçün akkumulyator batareykalar da gedir buna, adı batareykalara fərqli olaraq. O, həmin batareykaları doldurmaq üçün doldurma yeri və o cümlə naşıq yeri də mövcuddur. Arxasında isə bu cür formada, deməli, şalvarlara, rimlərə keçirmək üçün hissə də mövcuddur. Amma deyəsən, bu hissəsi gəlib çıxmıyor. Bəli, gördüyünüz kimi bir hissə yoxdur. Baxın, bunun içində görək. Yox, göndəriblər. Kitaylı saçları mən naxaqdan alamaq istədim, amma gördüyünüz kimi paketdə bu cür yerlərdə vardır. Həmçinin paketin içində istifadə təlimat kitabı da vardır. İngilis dilində qeyd olunmuşdur. Sonra bu kitabçanı oxuyub tanış olaram. Burada gördüyünüz kimi belə bir növ desək, filmini rəngli qutuda göndərilmişdir. İndi mən buna batareyka tapım, sonra videonu davam edərik. Deməli, bu rasiyalara 3 ədəd 2A formatında batareykalar gedir. Akkumulyator batareykaları da qoymaq mümkündür. Yəni, burada doldurmaq üçün yer vardır, gördüyünüz kimi. Deməli, qoşdum mən akkumulyator batareyka yerləşdikdən sonra ekranda bu cür yazı əmələ gəlir. Deməli, görünür. Deməli, yan hissələrdə, hər iki tərəfdə deməli düymələr var, PTT düymələri ki, birini digərinə əlaqə yaratmaqdan ötürü. Gördüyünüz kimi, mən bunu yaxın məsafədə olduğuna görə indi işlək vəziyyətini nümayiş etdirə bilmirəm. Çünki belə bastıqda belə səs verir. Amma qeyd olunub ki, parametrlərinə əsasən bağlı vəziyyətdə 1 kilometrə qədər ərazidə, açıq vəziyyətdə isə 3 kilometr distansiyada deməli əlaqə yaratmaq mümkündür, yəni bir-biri ilə. Deməli, üzərində belə düymə də vardır, hansı ki bu düyməni bastıqdan sonra digər rasiyada səs verir, bu formada.
Və menyu düyməsi vardı üzərində və kanalları deməli quraşdırmaq üçün bu aşağı-yuxarı düymələrdən istifadə olunur. Hələ ki mən bunu tam özüm də yaxşı istifadə qaydalarına tanış deyiləm. Amma istifadə etdikdən sonra deməli gərək olarsa, yəni ehtiyac olarsa bu barədə əlavə video çəkib sizlərə təqdim edəcəyəm. Üzərində səs gücləndirici də vardır, dinamik üzərində yerləşdirilmişdir. eBay-dən və AliExpress-dən sifariş etdiyimiz digər məhsullarımız yoldadır. Onlar da gəldikdən sonra onların video cümanını sizə təqdim edəcəm. Bu məhsulun isə deməli satış linkini videonun aşağısında yerləşdirəcəyim. Maraqlanan olsa istifadə edə bilər, sifariş edə bilər. Digər videolarda görüşənə qədər kanalımıza abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.